Salam əleykum əziz izləyicilər. Sizə gözəl bir həyət evi təqdim eləyəcəm. Xırdalan şəhərində tam prospektdə Heydər Parkı ilə düz böyür-böyürə. Belə sizə gözəl həyət evimizi təqdim eləyək. Həyət evimizi villa deyək, kiçik bir villa. Düz prospektdə Heydər Parkı ilə düz böyür-böyürə belə bir möhtəşəm bir gözəl ev çıxıb satışa. Evin kurqavoy hər tərəfinə keçid var. Evin kupçası var. Belə təqdim eləyim. Burada Heydər Parkıdır. Düz böyür-böyürədir. Belə sizə evi tam ətraflı göstərdim. Rahat baxasınız. Keçək evi sizi təqdim eləməyə. Qiymətin sonunda deyəcəm. Hörmətli izləyicilər, keçdi evi sizin üçün təqdim eləməyə. Gördüyünüz kimi bura bizim girişdir. Keçək sizə evin için təqdim eləməyə. Gördüyünüz kimi bura bizim qonaq otağıdır. Çox geniş qonaq otağı var. Belə təqdim eləyim, baxın. Kombi sistemidir. Genişliyi gördünüz də. Çox gözəl yerdə, ərazidə yerləşir. Burada belə kladok da yığılıb. Bura bizim sanuzerimizdir. Sanuzerimizdə bir otaq eləmək olar. Çox gözəldir. Burada ikinci sanuzerimiz. Ayrı-ayrılıqda yerləşir. Keçək sizə mətbəxi təqdim eləməyə. Belə geniş, gözəl mətbəximiz də var. Çox işıqlıdır. Keçək yuxarı ilə sizinlə tanış olmağa. Buranı sizə təqdim eləyim. Çox genişdir. Burada da gözəl yataq otağımız. Çox bəzi evlərdə buranı qonaq otağı eləyərlər. Çox genişdir yataq otağımız. Gəzməklə bitmir. Yeri olaraq da düz Heydər Parkı ilə böyür-böyürə yerləşir. Prospektə yaxın. Bura bir uşaq otağımız. Qiymətin sonunda deyəcəm. Burada bir yataq otağımız. Gördüyünüz kimi çox gözəl dizayn olunub. Şəxsi tikili evdir. Qiymətin maraqlanmaq istəyənlər zəhmət olmasa səhifədə nömrəmiz var. Əlaqə saxlaya bilərsiniz. Bəyənməyi unutmayın. Sağ olun.